Azərbaycan şəxsi heyətinə salam. Şahdənizdən Avropaya təbii qaz nəqli başlandı. Adi vətəndaş olaraq dərhal fikirləşirik ki, Azərbaycan bundan nə xeyir götürəcək. Amma iş tək bununla bitmir. Burada siyasi məsələlər, iqtisadi siyasi məsələlər, iqtisadi məsələlər, ümumiyyətlə Avropaya nəql olunan Azərbaycan qazının təhlükəsizliyi, onun şaxələndirilməsi, gələcəkdə olan perspektivlər, bir sözlə çox maraqlı məqamlar var ki, bunlarla hətta adi vətəndaş olsa belə mütləq tanış olmalıyıq. Enerji məsələləri üzrə ekspert fəlsəfə doktoru Emin Axudzadə bu gün real intervyudadır və Emin müəllim bizə bu məsələlərin hamısını başa sala bilər. Emin müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Emin müəllim, həqiqətən də Şahdənizdən Avropaya bizim qazımız, hətta belə demək mümkünsə, öz xəttimizlə getməyə başladı. Bu ən sadəsindən başlayaq. Bizə nə verir? Çox sağ olun, təşəkkür edirəm. Mən ilk öncə fürsətdən istifadə edərək bütün Azərbaycan xalqını, dünya Azərbaycanlılarının həmrəyliyi günü və qarşıdan gələn yeni il münasibəti ilə təbrik edirəm. Və bugünkü hadisə, tarixi bir hadisə düşünürəm ki, Azərbaycan xalqı üçün gözəl bir hədiyələrdən biri oldu. Qeyd edim ki, TAP layihəsinin istismara verilməsi faktiki olaraq o deməkdir ki, artıq Cənub Qaz Dəhlizi layihəsi tamamlanmış oldu. Çünki Cənub Qaz Dəhlizi layihəsinin 4-cü və son segmentini, yəni Avropa ayağını məhz TAP layihəsi meydana gətirirdi və belə bir mürəkkəb layihənin, yəni həm texniki nöqtəyi nəzərdən, həm hüquqi nöqtəyi nəzərdən, iqtisadi nöqtəyi nəzərdən mürəkkəb bir layihənin vaxtında və yüksək səmərə ilə ərsəyə gəlməsi ki, Azərbaycan üçün gələcəkdə bir çox iqtisadi və siyasi dividendlər meydana gətirəcəkdir. Çünki bilirsiniz, bu layihə məhz Azərbaycanın öncüllüyündə ərsəyə gələn bir layihədir. İlk növbədə qeyd edim ki, tarixində ilk dəfə olaraq Azərbaycan qazı birbaşa olaraq dünyada təbii qazın ən çox idxal edildiyi Avropa bazarına nəql edilmiş olacaq. Bu bir neçə aspektdən bizim üçün əhəmiyyətlidir. İlk növbədə bu Azərbaycanın enerji təhlükəsizliyini gücləndirəcək. Çünki enerji təhlükəsizliyinin ixracatçı ölkələr üçün əsas göstəricilərindən biri də məhz marşrut yollarının şaxələndirilməsi və hədəf bazarların şaxələndirilməsidir. Yəni, bu ona görə əhəmiyyətlidir ki, bilirsiniz, enerji resurslarının olması, təbii qaz resurslarının olması bir zənginlik sayıla bilər. Ancaq bunların istismar edilib hədəf bazarlara çıxarılması daha əhəmiyyətlidir. Bugün kifayət qədər ölkələr var ki, biz misal gətirə bilərik, Azərbaycandan bəlkə dəfələrlə çox təbii qaz resurslarına malikdir. Ancaq bu ölkələr xarici bazarlara çıxmaqda, ixracatlarını artırma istiqamətində problemlər yaşayırlar. Çünki öz ixrac yollarını şaxələndirə bilməyiblər. Üçüncü tərəflərdən asılı vəziyyətə qalıblar. Bu nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman bu layihə ümumilikdə Azərbaycanın həm də iqtisadi müstəqilliyinin daha da güclənməsinə səbəb olmuş olacaqdır. Digər tərəfdən də qeyd edim ki, bilirsiniz, enerji layihələrində bu layihələri meydana gətirən segmentlərin hər birində siz iştirak etdiyiniz zaman o zaman əlavə dəyərinizi artıra bilərsiniz. Məhz Cənub Qaz Dəhlizi layihəsində Azərbaycan bu layihəni meydana gətirən 4 segmentin hər birində əsas iştirakçılardan biridir, yəni əsas pay sahibidir və bu layihənin bir növ fundamentini meydana gətirən TANAP layihəsinin məhz operatoru Azərbaycan olmuşdur və bu istiqamətdə Azərbaycan, yəni öz hasil etdiyi təbii qazı öz boru kəmərləri vasitəsilə dünyanın ən perspektivli, yəni Türkiyə və Avropa bazarlarına, TANAP vasitəsilə Türkiyə bazarına və eyni zamanda TAP vasitəsilə Avropa bazarına nəql edərək bu istiqamətdə öz iqtisadi dividendlərini artırmış olacaqdır. Eyni zamanda Azərbaycan öz enerji təhlükəsizliyini gücləndirmiş olacaqdır. Yəni bu nöqtəyi nəzərdən biz dəyərləndirdiyimiz zaman bu layihənin bizim üçün uzun illər bir çox iqtisadi və siyasi dividendləri olacaqdır. İlk olaraq bizim təbii qazımız məhz bu xətt vasitəsilə Yunanistan, Bolqarıstan və İtaliyaya gedir. Bəli. Əla. Digər tərəfdən Avropanın digər, ələxüsusdə Şərqi Avropa ölkələrinə bizim qazımızın nəql edilməsi üçün hansısa bir perspektivlərimiz var mı? Nəzərə almaq lazımdır ki, digər tərəfdən Avropaya qaz nəql edən şirkətlər, həm də güclü şirkətlər, elementar Qazpromun özünü götürsək, bilirik ki, böyük bir rəqibdir. Amma hər halda. Təbii ki, bir çox fürsətlər var. İlk növbədə mən qeyd edeyim ki, bilirsiniz, Cənub Qaz Dəhlizi vasitəsilə, hətta Cənub Qaz Dəhlizinin Avropa ayağını biz dəyərləndirirsə, TAP vasitəsilə
bir növ Avropa için dördüncü bir dəhliz açılmış olur. Yəni Avropa ilk dəfə olaraq Xəzər qazına Azərbaycanın timsalında, Cənub qaz dəhlizi layihəsinin timsalında bir növ əldə etmiş olacaq. Yəni Xəzər qazı Avropa bazarlarına daşınmış olacaq. Və burada Avropa ölkələri həm marşrut şaxələndirilməsi, həm eyni zamanda yeni mənbədən təbii qazı əldə etmiş olacaq. Yəni bu əslində iki qat enerji təhlükəsizliyinə bir növ tövbə verir. Yəni enerji təhlükəsizliyi nöqtəyi nəzərdən biz dəyərləndirdiyimiz zaman siz eyni mənbədən fərqli marşrut üzərindən təbii qazı qəbul etdiyiniz zaman bu sizin enerji təhlükəsizliyiniz nöqtəyi nəzərdən çox da bir məna kəsb etmir. Amma siz yeni mənbə eyni zamanda fərqli marşrut üzərindən aldığınız zaman bu sizin üçün dəyərli tövbə verir ki, bu nöqtəyi nəzərdən biz dəyərləndirdiyimiz zaman Cənub qaz dəhlizi layihəsi məhz Avropa üçün bu funksiyanı yerinə yetirmiş olacaq. Eyni zamanda qeyd edeyim ki, siz də qeyd etdiniz, bugün Cənub-Şərqi Avropa ölkələrində çox geniş perspektivlər mövcuddur və bu ölkələrin bir çoxunda təbii qaz bazarları yeni-yeni formalaşır və ya bəzilərində infrastruktur yoxdur. Məsələn, Albaniya, eyni zamanda Montenegro kimi ölkələrdə hələ ki infrastruktur yoxdur. Amma bu ölkələr maraqlıdır ki, gələcəkdə təbii qaz infrastrukturlarını qursunlar. Yəni, bu ölkələrdə də ona görə infrastruktur olmayıb ki, yəni bu ölkələr təbii qaza bir növ əldə etmək istiqamətində müəyyən problemlər yaşayıblar. Bəzi ölkələr tək mənbədən asılı olduğuna görə təbii qaz istehlakını daxili bazarda artıra bilməyib. Məsələn, Bolqaristandan siz bəhs etdiniz. Bugün Bolqaristanda təbii qaz qazlaşdırılmasının səviyyəsi ölkə daxilində sadəcə 3% təşkil edir. Ancaq Bolqaristan bunu gələcək illərdə artırmaq istəyir. Çünki Bolqaristan tək mənbədən asılı olan bir ölkə idi. Yəni, tək mənbədən asılı olduğunuz zamanda bazarda bir rəqabət mühiti yaranmır. Bu da öz növbəsində istər-istəməz qiymətlərin daha yüksək səviyyədə olmasına bazarda gətirib çıxardır. Yəni, bu nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman TAP boru kəməri, ümumilikdə Cənub qaz dəhlizi layihəsi bu ölkələrin gələcəkdə təbii qaz bazarlarının formalaşması, təbii qazın əldə edilməsinə dəyərli tövbə verə bilər. Ki, bu istiqamətdə qeyd edeyim ki, Albaniya üzərindən ionik adriyatik boru kəməri vasitəsilə Balkan ölkələrinə və eyni zamanda Yunanistan üzərindən Yunanistan, Bolqaristan və Rumuniya interkonnektor əlaqələndirici boru kəməri vasitəsilə Bolqaristana, Rumuniyaya, hətta Macaristana qədər gələcəkdə təbii qazın daşınması mümkün ola bilər. Çünki Rumuniya və Macaristan arasında hal-hazırda mövcud olan bir boru kəməri aktivdir, fəaliyyət göstərir. Yəni bu nöqtəyi nəzərdən dəyərləndirdiyimiz zaman interkonnektorlar və digər layihələr vasitəsilə gələcəkdə bu ölkələr təbii qazı ala bilər. Hətta eyni zamanda qeyd edeyim ki, İtaliyada bilirsiniz, TAP boru kəməri İtaliyanın cənubunda Puglia bölgəsində ora qədər uzanacaqdır və İtaliyada Snamred şirkəti vasitəsilə çox geniş təbii qaz paylama şəbəkəsinə malik olan bir şirkətdir və o şirkət vasitəsilə əslində Avropanın bir çox istiqamətlərinə buradan təbii qazın paylanılması mümkün ola biləcək. Yəni bu nöqtəyə nəzərdən biz dəyərləndirdiyimiz zaman Cənub qaz dəhlizi layihəsi, TAP layihəsi Avropa üçün çox əhəmiyyətlidir. Məhz elə ona görə də 2013-cü ildə məhz bu layihələr Avropa İttifaqı tərəfindən ortaq maraqlara xidmət edən layihələr siyahısına daxil edilib. Bilirsiniz, Avropa üçün strateji əhəmiyyət daşıyan layihələr ortaq maraqlar, yəni Project of Common Interest deyilir. Yəni bu layihələr siyahısına daxil olunur və daxil olunduğu zamanda güclü iqtisadi və siyasi dəstək Avropa İttifaqı tərəfindən göstərilir. Məhz bu səbəbdən də, yəni bu layihənin Avropa üçün əhəmiyyəti nəzərə alınaraq bu layihələr məhz PCI siyahısına daxil olunmuşdur. Məhz həmin o kəmərin özünün Azərbaycana, kəmərin özünün belə Azərbaycana gəlir gətirməsinə bağlı bir məqamı dəqiqləşdirmək istəyirəm sizə. Bəlli məsələ dediniz, Xəzər regionunda belə qaz ehtiyatları Azərbaycandan çox olan elementar Türkmənistanı götürək. Deyək ki, Türkmənistan öz qazını çıxara bilmir və bizim Cənub dəhlizinin hesabına Türkmən qazının nəqli ümumilikdə real görsənə bilərmi? Ümumiyyətlə qeyd edeyim ki, Cənub qaz dəhlizi layihəsi elə dizayn olunub ki, gələcəkdə bilirsiniz, onun həcminin artırılması mümkündür. Məsələn, TANAP boru kəməri ilkin olaraq 16 milyard kubmetr həcmində təbii qaz daşıya biləcək, amma gələcəkdə bunun
mərhələli olaraq 2024-cü ildə 24 milyar kubmetrə, 2026-cı ildə isə 31 milyar kubmetrə qədər artırılması mümkündür. Digər tərəfdən isə tap boru kəməri də ilkin olaraq 10 milyar kubmetr həcmində təbii qaz daşıma mümkün olsa da, gələcəkdə bunun 20 milyar kubmetrə qədər çatdırılması mümkündür. Yəni burada həm Azərbaycan Şahdənizdən əlavə olaraq digər təbii qaz yataqları vasitəsilə bu həcmi gələcəkdə qarşılaya bilər. Çünki qeyd edim ki, bugün Azərbaycanda Şahdənizdən əlavə olaraq bizim Abşeron kimi, Ümid kimi təbii qaz yataqlarımız mövcuddur. Və eyni zamanda Şəfəq Asiman kimi perspektiv strukturumuz ki, cari ilin yanvar ayında artıq bu perspektiv strukturunda qazma işlərinə başlanıldı ki, ikinci Şahdəniz olma ehtimalı görünür. Yəni, çox perspektivli bir strukturdur. Digər tərəfdən Qarabağ yatağında, yəni neftlə bərabər burada eyni zamanda təbii qazın hasılatı da mümkün ola biləcəkdir. Yəni, bütün bunları biz nəzərə aldığımız zaman Azərbaycanın təbii qaz hasılatı ildən ilə artır. Bu da öz növbəsində Azərbaycanın ixrac imkanlarının artmasına gətirib çıxardır. Məsələn, cari ilin ilk 11 ayında bizim təbii qaz ixracımız ötən ilin müvafiq dövrü ilə müqayisədə 14% artmışdır. Və növbəti illərdə bu tendensiyanın davam edəcəyi gözlənilir. İlk növbədə Şahdəniz 2 layihəsi mərhələli olaraq burada hasılat artır. Məsələn, ötən il 16,8 milyar kubmetr burada təbii qaz hasil edilmişdirsə, bu il 18,7 milyar kubmetr təbii qazın hasil ediləcəyi gözlənilir və eyni zamanda 2023-cü ildə artıq 25 milyar kubmetr həcmini keçə biləcək. Yəni, digərlərini də biz nəzərə aldığımız zaman Azərbaycan bu potensialı mövcuddur. İlk növbədə Azərbaycan özü də bu həcmləri gələcəkdə qarşılaya bilər. Digər tərəfdən isə sizin qeyd etdiyiniz kimi gələcəkdə Türkmənistan, Qazaxıstan, yəni Xəzər ölkələri və eyni zamanda digər yəni Şərqi Aralıq dənizindən çıxarılan təbii qazın və ya yaxın şərq ölkələrindən, yəni mümkündür, üçüncü tərəflər də buraya daxil olsun. Və Azərbaycan hər zaman buna müsbət yanaşmışdır və bu istiqamətdə də düşünürəm ki, bu ölkələr üçün də çox əlverişli olacaqdır. Yəni burada bir nüansı sizin üçün qeyd edim. Bilirsiniz, təbii qaz kimyəvi xüsusiyyətinə görə neftə bənzəsə də, təbii qazın saxlanılması çox çətindir. Ona görə təbii qaz yataqları istismar edilmədən əvvəl, yəni investorlar buraya investisiya qoymadan əvvəl ilk növbədə infrastrukturun olub-olmamasına baxır, bazar imkanlarının olub-olmamasına baxır. Çünki təbii qaz çıxarıldığı zaman, yəni bunu mütləq satmalısınız və ya saxlayanda da ya yerin altında saxlamalısınız, yəni yer altı təbii qaz tanklarında. Bəli, oralarda. Yəni, bu da böyük maliyyət tələb edir. Ona görə infrastruktur varsa, o zaman o yataqların inkişafı labid olur, daha asan olur. Yəni, bu nöqtəyə nəzərdən dəyərləndirdiyimiz zaman Cənub Qaz Dəhlizi kimi mega bir layihə və eyni zamanda Avropaya kimi, yəni dünyada təbii qazın ən çox idxal edildiyi bir bazara olan bir infrastrukturu Azərbaycanın öndərliyində, liderliyində tərəfdaş ölkələrlə bərabər artıq bu infrastruktur qurulub və bu eyni zamanda üçüncü ölkələr üçün də bir imkan yaradır. Hazır bir infrastruktur mövcuddur və bu çərçivədə Türkmənistan timsalında digər ölkələr də öz təbii qaz ehtiyatlarını, hasılatını artıraraq bu istiqamətdə faydalana bilərlər və Azərbaycan da hər zaman üçüncü tərəflərin buraya daxil olmasına müsbət yanaşmışdır. Əgər biz də o cümlədən uzunluğu 3500 kilometr olan Cənub Qaz Dəhlizinin çəkilməsində maraqlı olmuşuqsa və qolumuzu çırmalayıb ağıllı başlı bu işin altına girmiş isə, bəlli məsələdir ki, ora çox böyük vəsait xərclənib və bəlli məsələdir ki, əgər biz qaz ehtiyatlarımızın həddən artıq çox olduğuna hesablayıb belə bir işin altına girmişik. Elementar Şahdəniz yatağı ilə bağlı təxminən 1 trilyon kubmetr qaz və 2 milyard barel kondensat ehtiyatına malik olduğu bildirilir. Düzdür, 1 trilyon kubmetri təsəvvür eləmək həddən artıq çətindir. Amma eyni zamanda siz o dediyiniz adı çəkilən həmin o yataqların hətta belə ikinci Şahdəniz olmaq şansı varsa, iqtisadi nöqteyi nəzərdən baxanda bu rəqəmləri hətta yuvarlaqlaşdırsaq belə, Azərbaycanın gəlirini, mən demirəm hansısa bir rəqəmlə ölçək, amma ümumilikdə götürəndə gəlirləri necə formalaşdırmaq olar? Bilirsiniz, ilk növbədə qeyd edeyim ki, siz Şahdənizdən bəhs etdiniz. Şahdəniz dünyada ən böyük yataqlardan biridir və eyni zamanda Azərbaycanın ən böyük təbii qaz və kondensat yatağıdır. Yəni, burada həm təbii qaz,
Həm də neft, yəni neftin bir növüdür kondensat, kondensat hasılı olur və buranın ümumi təsdiqlənmiş ehtiyatı 1,2 trilyon kubmetrdir. Və ümumilikdə bizim digər təsdiqlənmiş yataqları dəyərləndirdiyimiz zaman Azərbaycanın 2,8 milyard kubmetrli təsdiqlənmiş təbii qaz ehtiyatı mövcuddur ki, yəni ən az bu 100 il ərzində Azərbaycan bu ehtiyatları istismar edə biləcəkdir və bəlkə də 100 il və daha böyük bir müddətdə Azərbaycan xalqı buradan böyük gəlirlər əldə edə biləcəkdir. Yəni qeyd edim ki, bilirsiniz, 1994-cü ildə əsrin müqaviləsinin imzalanması Azərbaycan üçün çox mühüm bir əhəmiyyət kəsb edirdi və 20-ci əsrin müqaviləsi adlanırdısa, 21-ci əsrin müqaviləsi də məhz Cənub Qaz Dəhlizini biz bu istiqamətdə qeyd edə bilərik və Azərbaycan dünyada neft hasılatçısı olmaqla yanaşı, təbii qaz hasılatçısı, təbii qaz ixracatçısı olma mövqeyini də bu istiqamətdə gücləndirmiş olacaqdır. Və eyni zamanda qeyd edim ki, bilirsiniz, az öncə də qeyd etdim, enerji layihələrində əlavə dəyər yaratmaq istəyirsinizsə, bu layihələri meydana gətirən segmentlərin hər birinə investisiya qoymağınız bu istiqamətdə əhəmiyyətlidir və Azərbaycan ilk dəfə olaraq Cənub Qaz Dəhlizi layihəsində bu layihəni meydana gətirən bütün segmentlərdir. Yəni, Şahdəniz yatağında, Şahdəniz 2 layihəsində, digər tərəfdən Cənubi Qafqaz boru kəmərinin genişləndirilməsi TANAP və TAP layihələrində əsas iştirakçılardan biridir və TANAP layihəsində məhz operator qismində çıxış edir. Yəni, bilirsiniz, TANAP layihəsinin 58% məhz Azərbaycanın payına düşür. Digər tərəfdən TAP layihəsinin 20%. Yəni, bu o deməkdir ki, biz həm öz təbii qazımızı hasil edib, öz boru kəmərlərimiz vasitəsilə daşıyacaq və bu istiqamətdə gəlirlərimizi daha çox optimallaşdıra biləcəyik. Digər tərəfdən gələcəkdə üçüncü tərəflər, az öncə siz hansı ki sual verdiniz, üçüncü tərəflər təbii qazı nəql etdiyi zamanda, o zamanda biz buradan gəlirlər əldə edə biləcək. Yəni, bu nöqtəyə nəzərdən bu əhəmiyyətlidir. Eyni zamanda qeyd edim ki, Cənub Qaz Dəhlizi layihəsi timsalında Azərbaycan upstream, midstream və downstream layihələrində iştirak edir. Yəni, təbii qazın hasılatı, daşınması və paylanması. Yəni, təbii qazın, məsələn, Gürcüstan və Türkiyə bazarlarında biz təbii qazın eyni zamanda pərakəndə satışını da Sokarın timsalında həyata keçirdirir. Yəni, bu da öz növbəsində bizə əlavə dividendlə, əlavə gəlirlər qazandırır. Yəni, topdan satışla yanaşı, bunun pərakəndə satışını da siz həyata keçirdiyiniz zaman bu sizin əlavə dəyərinizi bu layihədə daha da artırır. Və gələcəkdə hətta Avropa bazarında da bizim üçün belə perspektivlər, belə imkanlar mövcuddur. Çünki bilirsiniz, Cənub Qaz Dəhlizi layihəsi eyni zamanda bir əməkdaşlıq layihəsidir. Və bu öz növbəsində gələcəkdə bizim üçün yeni əməkdaşlıq fürsətlərinin ortaya çıxmasına və əsasən də Cənub Şərqi Avropa ölkələrində downstream layihələrinin həyata keçirilməsində bizim üçün imkan yarada bilir. Qısa da olsa bir sual verim və qısa da olsa bir cavabını alım. Mən bütün bunların hamısına belə bir nəticəyə gəlirəm ki, bəlkə ola bilsin, səhv edirəm. Azərbaycan neft ölkəsindən tədricən qaz ölkəsinə çevrilməyə başlayır. Belə demək olar mı? Yəni, o şəkildə deyə bilərsiniz, amma bunu da deyək ki, Azərbaycan hələ uzun illər neft ölkəsi olmaya davam edəcək. Amma biz bununla yanaşı, neftlə yanaşı, eyni zamanda təbii qaz yataqlarımızı da istismar edib, eyni zamanda təbii qaz ehtiyatlarımızı da dünyanın ən önəmli bazarlarına artıq çıxarma imkanı əldə edirik. Yəni, neftlə yanaşı bizim təbii qaz gəlirlərimiz də gələcəkdə artmış olacaq ki, artıq bu istiqamətdə bilirsiniz, müqavilələr də bağlanır. Məsələn, Avropa ölkələri ilə 25 illik müqavilələr artıq Cənub Qaz Dəhlizi layihəsi çərçivəsində, yəni TAP boru kəməri çərçivəsində imzalanıb. Yəni, gələcəkdə neftlə yanaşı biz təbii qaz gəlirlərimiz də daha arta biləcək ki, sizin sözünüzə qüvvət olaraq qeyd edim ki, Azərbaycanın neft yataqları, bilirsiniz, bir çoxu köhnə yataqlar olduğuna görə bu yataqların bəzilərində təbii yolla müəyyən qədər azalmalar müşahidə edilir. Ancaq təbii qaz ehtiyatlarımız isə bizim cavandır, yenidir və bunlar eyni zamanda ildən ilə sürətli bir şəkildə artır və gələcəkdə bizim təbii qaz hasılatımızın daha da sürətlə artması gözlənilir və bu istiqamətdə Azərbaycan bir daha qeyd edirəm ki, həm öz neft gəlirlərini, həm də bununla yanaşı təbii qaz gəlirlərini, təbii qaz ixracatını daha da
artırmış olacaq və bu da uzun illər Azərbaycan xalqına dəyərli tövbə verəcək bir çox gəlirlər qazandıracaq. Mən minnətdaram sizə. Yeni ildə uğurlar. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Sizə də uğurlar. Belə, dekabrın 31-i və dekabrın 31-də də bizim daha bir qələbəmiz məhz Şahdənizdən Avropaya qaz nəqlinin başlaması bu həqiqətən də bizim bu il demək istəyirəm sonuncu qələbəmizdir, amma istəyirəm ki, daha da hansısa bir yeni bir xəbər alaq ki, daha bir qələbəni Azərbaycan qazandı, amma hər halda. İlimiz başa çatdı və bu ildə mənə elə gəlir ki, uğurlarımız çox oldu. 2021-də isə biz bu uğurları qorumalıyıq, mütləq. Salamat qalın, əsas olun.